Azərbaycanda orta aylıq əmək haqqının qarşıdakı illərdə nə qədər artacağı ilə bağlı hökumətin proqnozları açıqlanıb. Fed.az xəbər verir ki, bu barədə Maliyyə Nazirliyinin elan etdiyi 2020-ci ilin dövlət və icmal büdcəsi ilə bağlı təqdimatda bildirilir. Proqnozlara görə 2020-ci ildə Azərbaycanda orta aylıq əmək haqqının məbləği 716 manat 70 qəpik, 2021-ci ildə 768 manat 60 qəpik, 2022-ci ildə 809 manat 20 qəpik, 2023-cü ildə isə 849 manat 90 qəpik olacaq. Başqa sözlə, Amerika Birləşmiş Ştatlarının dollarının indiki məzənnəsi nəzərə alanda ölkədə orta aylıq əmək haqqının 500 ABŞ dollarına çatması 4 il sonra baş verəcək. Qeyd edək ki, 2019-cu ilin sentyabrın 1-nə olan məlumata görə Azərbaycanda orta aylıq əmək haqqı 589 manat 30 qəpik və ya 346.6 ABŞ dolları təşkil edir. Bu, əvvəlki ilin müvafiq dövrünə nisbətən 8,9% artıqdır.